Bildiyimiz kimi ölkədə avtomobillərə pərdə və plyonkaların taxılması qadağan edilmişdi. Lakin bəzi avtomobillərdə plyonkalar yenə də müşahidə olunur. Bir müddət əvvəl yol polisi bunun qarşısını almaq üçün geniş reydlər keçirdi və müəyyən nəticələr də əldə etdi. Lakin indi bu proses dayandırılıb və sürücülər arasında plyonkaların istifadəsi ilə bağlı çaşqınlıq var. Və biz bu məsələyə aydınlıq gətirmək üçün yol polisinin və sürücülərin fikirlərini öyrənməyə çalışacağıq. Plyonkalardan istifadəyə necə baxırsın? Yaxşı. Yaxşı, günün qarşısını alır da. Çox pis. Necə dövlətimiz baxır, elə də mən baxıram. Kim necə istəyir, elə istifadə edir də. Yəni, biz istifadə eləmirik. Plyonkada? Yayda yaxşıdır da, yaxın ki. Belə yaxşıdır, istəyərdim olsun. Pis. Çox pis. Nəyə lazımdır? Heç bir ehtiyac yoxdur. Qaqaş, plyonka biraz qaranlıq eləyir elə içərini. Yanlarda olmasa yaxşıdır, elə arxa bəs eləyir. Amma pərdə vırılırsa, gerək hamı vırsın. Pərdəyə qalmış. Prosibətim odur ki, plyonka delədir ki, içəri kümşuası düşmür. O sərnişinə görə rahatçılıqdır. Yay mövsümü də, qışda yox, qışda lazımdır. Pərdə, plyonka lazımdır yay mövsümündə. Mən vapşana pis baxıram. Ehtiyac deyilən olur. Əgər lazım olsaydı, zavodunu qoyardı. Başqa nə deyə bilər? Mənfi. Çox mənfi. Bütün qəzaların törənməsinə səbəb odur. Bax, görürsün, bax, bunda hələ açıqdır. Tün dolanda, heç onun qarşısındakı nəqliyyatı da görmürsən. Mən buna çox pis yanaşıram, mənfi yanaşıram. Hə, var gözəl. Qəşəng. Səhəri gün vurmur. Səhəri neydi? Hər şey yox, qəşəng. Qoy, bu həmişə olsun da belə. Dəyişilməz, sağ olun. Maşın gələk, zavod necə bıraxı belə olur? Qanuni. Nə bilim, nə fərqi var, güya nə fərqi var ki, oldu, olmadı. Fərqi yoxdur, maşın mənə yolda qoymasın, mənə incitməsin, mənə plyonkanın heç fərqi yoxdur. Nə? Normal. Normal, amma arxa maşın qabağı görmür də. Arxa maşın qabağı görmür, təhlükədir o. Təhlükədir. Plyonka olar, bilsən necə, indi istidir, arxa tərəfdir, arxa şüşələrdir, qoyulsun. Ancaq belə təmiz qoyulmağa lazımdır, çünki heç nə görsəmir. Ancaq arxalara qoymaq olar da, baxır hansı faizdir. Bunlar bir gün qanun çıxardırlar, dillər belədir, sabah da dillər başqa söz. Bilmirsən, plyonka qoyarsan, ya qoymayasın. Sağ ol. Məsələni dəqiqləşdirmək üçün Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədovla əlaqə saxladıq və o, bu istiqamətdə konkret tapşırıqlarının olmadığını bildirdi. Yol polisinin verdiyi məlumata görə, dərəcəsindən asılı olmayaraq avtomobil şüşələrinə sonradan yapışdırılmış bütün plyonkalar qadağan edilib. Yalnız sənaye üsulü ilə hazırlanmış tün şüşələr və qalxıb enən pərdələrdən istifadə etmək olar. Onu da qeyd edək ki, dünyanın bəzi ölkələrində, o cümlədən ABŞ-da plyonkadan istifadəyə icazə verilir. Çünki bu, isti havada kondisionerlərə ayrılan enerjiyə qənaət etməyə kömək edir. Sürücülərə isə o qalır ki, qənaətlə cərimə arasında olan xətti özləri seçsinlər. Şirin Tri Abbasov, Rəşid Mustafazadə, Stenogram.com